Rusiya Silahlı Qüvvələrinin heç bir raketi Ukraynalıların ruhunu sındıra bilməz. Ukrayna prezidenti Volodimir Zelenski son hücumlar barədə danışarkən belə deyib. Bildirib ki, Ukrayna Severodonetski, Donetsk və Luganskı geri alacaq. Müharibə təkcə infrastrukturumuzun dağılması deyil. Bu, həm də xalqımızın emosiyalarına qarşı çox həyasız və hesablanmış təzyiqdir. Ancaq biz təzyiqlərə məruz qalmayacağıq. Əksinə, özümüz təzyiq göstərəcəyik. Heç bir Rusiya raketi, heç bir zərbə Ukraynalıların ruhunu sındıra bilməz. İyunun 27-sində G7 samitində iştirak edəcəm. Növbəti həftə isə NATO samiti keçiriləcək. Belə görüşlər ərəfəsində yarım gün ərzində 45 raket atılıb. Bu, Rusiyaya tətbiq edilən sanksiya paketlərinin kifayət etmədiyini təsdiqləyir. Ukraynanın daha çox silah yardımına ehtiyacı var. Tərəfdaşlarımızın müasir hava hücumundan müdafiə sistemləri poligonlarda və ya ambarlarda deyil. Hazırda ən çox ehtiyac duyulan yerdə, Ukraynada olmalıdır.